Ümumiyyətli, qələbə münasibətilə sizi təbrik edirəm. Bundan əvvəlki turda Səba ilə 4-2 hesablı qələbə ilə oyun başa çatmışdı. Ancaq bugün isə heç Səba ilə qol imkanı da yaratmadı. Yəni bizə qol vura bilmədi. Bugünkü oyun haqqında ümumi olaraq nələr düşünürsən? Oyun haqqındakı təəssüratlar necədir? Necesitábamos mucho la victoria hoy. Hemos venido muy focalizados de ir el partido de a tope porque nos necesitamos ganar. Bize bu oyunda qələbə su hava kimi lazım idi. Bütün həftə boyu bu oyuna çox yaxşı hazırlaşırdıq. Fikrimiz yalnız bu oyundaydı. Teníamos una racha de no sumar punto de 3-3 y hoy necesitamos la victoria. Neçə oyundu? Yəni qələbə qazana bilmirdik, heç-heç oynayırdıq. Bu cür davam olmasını deyənə istəyirdik qələbə qazanaq. Və bu gün də o qələbəni qazandı. Növbəti oyunlardan gözləntiləriniz necədir? Que pues expectativas sobre los próximos partidos. Mínimo la actitud de hoy, mínimo y intentar traer los 3 puntos en Gabala. Növbəti oyunumuz Qəbələdədir. Ən azı bu oyunda göstərdiyimiz davranış Qəbələ ilə oyunda gözləyirik, amma bundan daha çox. Və çalışacağıq ki, Qəbələdən 3 xalla qayıdaq. Çox sağ olun, təşəkkürlər. Bir daha təbriklər.